Mənə elədiklərinə görə ona çox minnətdaram. Ən birinci biz Avropa çempionu olmuşuq gənclərdə, sonra dünya çempionu olmuşuq gənclərdə bir yerdə. Mən də ona deyirdim ki, həmişə mən udacam, sən də sonra gəl udasan. Dünyada da elə oldu. Ondan sonra onda bir dənə vərdiş var idi ki, həmişə mənə deyirdi ki, çempionda mən də çempion oluram, sən yırtdanda mən də yırtdıram. Ona görə sən, mən həmişə sənə baxıram, motivasiyalarım. Dünya çempionatında mən çempion oldum. Səhər mən də bir-birimizi gördük. O da mənə qayıtdı ki, və salal da sən çempion oldun. Dedim, prostdakı bir dənə aç final görüşümə bax, sənə motivasiya verəcək də. Ya udacaqsın. Elə də olur, gəl dünya çempionu. Hidayətlə dostluq eləyirik. Bir-birimizi hələ yeni yetmələr yığmasından dəstəkləyirik. 2015-ci ildə. Mən düşünürəm ki, bu bizim birgə hədəfimizdir. Demək olar, eyni yoldayıq. Xarakterimiz də çox oxşardır. O, orta çəki olduğu üçün həmişə məndən bir gün öncə güləşir. Özü də elə bunu deyir ki, mən necə güləşirəmsə, sən də o cür güləş. Adətən belə də olur. Və o udanda mənim üçün iki qat motivasiya olur.